Kür çökəkli vilayəti. Bu vilayət Böyük və Kiçik Qafqaz dağları arasındakı geniş əyilmə, çökmə zonasını əhatə edir. Sahəsi Respublikamızın 35%-inə bərabərdir. Qərbdə Qarayazı düzündən Xəzərə qədər uzanır. Ən hündür sahəsi Ceyrançöl, Acunohur, Alçaq dağlarıdır. Ən yüksək zirvələri 1000 metrə qədər çatır. Vilayətin ən alçaq sahəsi isə Xəzər dənizi sahilləridir. Bu vilayət çox hamar relyefə malikdir və əsasən çökmə suxurlardan təşkil olunub. Faydalı qazıntıları neft, Cənub-Şərqi Şirvan, Muradxanlı, Mollakən, qaz, müalicə əhəmiyyətli neftli palçıqlar və tikinti materiallarıdır. Qışı mülayim, yay isti və quru keçən yarım səhra, quru çöl iqlim tipi hakimdir. Vilayət daxilində çaylar formalaşmır. Əsas çayları Kür və Arazdır. Yeraltı sularla zəngindir. Acınohur gölü şor, Sarısu şirin, Hacıqabul şirin, Ağgöl şirin, Candərgöl şirin və s. gölləri vardır. Torpaqları boz, boz çəmən, boz qonurdur. Vilayətin xeyli hissəsi şoranlaşıb. Bitkilərdən yovşan və şoran otu üstünlük təşkil edir. Quru çöl və yarımsəhra landşaftı əsas yer tutur. Burada çoxlu suvarma kanalları, kollektor şəbəkəsi qurulmuşdur. Kür çayının su basarında düzənlik meşələri, Tuqay meşələri var. Ceyran çöldə Eldar Şamı, Qarayazıda Tuqay meşələri qorunur. Vilayətin qoruqları Qızılağac, Qarayazı, Turyançay, milli parkları isə Ağgöl, Şirvan, Eldardır. Vilayətdə kaynozoy çöküntüləri üstünlük təşkil edir. Kür arazovağın 80%-dən çoxu antropogenləşib. Becərilməyən ərazilərdən Ceyrançöl, Acınohur qış otlağı kimi istifadə edilir. Acınohur Ceyrançöl fizioqrafi rayonu. Ensiz zolaq şəklində Gürcüstan sərhəddindən Girdiman çayın dərəsinə qədər uzanır. Şimaldan Qanıx Əyriçay vadisi, cənubdan Kür arazovalığı ilə sərhədlənir. Reliefdə arid denudasiya prosesi əsas rol oynayır. Ceyrançöldə neft-qaz yataqları vardır. 300-400 mm yağıntı düşən rayonda əsasən yarım səhra və quru çöl iqlimi hakimdir. Turyançay, Əlicançay, Göyçay rayon ərazisindən keçir. Candargöl şirinsulu və Acınohur şorsulu gölləri buradadır. Rayonda boz, boz qonur, boz qəhvəyi torpaqlar yayılıb. Turyançay, Eldar Şamı qoruğu və Qarayazı qoruqları buradadır. Qanıx Əyriçay fiziki coğrafi rayonu. Eyni adlı çökəkliyi əhatə edir. Qərbdə Mazım çaydan, şərqdə Girdiman çayın dərəsinə qədər uzanır. Reliefdə çayların gətirmə konusları aydın seçilir. Böyük Qafqazın cənubundan axan çaylar rayonu kəsib keçir. Burada qışı quraq keçən mülayim isti iqlim hakimdir. 1000 mm qədər yağıntı alır. Rayonda düzən meşələri inkişaf edib, buraya Respublikamızın ikinci rütubəti subtropik zonası deyilir, Lənkəran ovalığından sonra. Qazax-Qarabağ fiziki coğrafi rayonu. Kiçik Qafqazın şimal şərqindən cənub şərqinə qədər haşiyələnir. Buraya Gəncə Qazax və Qarabağ düzlərinin bir hissəsi aiddir. 0-400 metr arasındakı mütləq hündürlükləri əhatə edir. Çayların gətirmə konusları geniş yer tutur. Müalicə əhəmiyyətli naftalan nefti buradadır. 400 mm qədər yağıntı alır. Boz, boz qəhvəyi, boz çəmən torpaqlarda yovşanlı, şoranlı, yarım səhra bitkiləri yayılıb. Torpaqların suvarılmasında Yuxarı Qarabağ kanalının əhəmiyyəti böyükdür. Kudri-Şirvan fiziki coğrafi rayonu. Acınohur və Ləngəbiz tirələrinin cənub ətəkləri ilə 0 metr yüksəkliklər arasında yerləşir. Turyançay, Göyçay, Girdimançay və Ağsu çayları buradan axırlar. Yumşaq qışı və quru yayı ilə fərqlənir. Torpaqları boz çəmən, boz qonur, şoran və şorakətlidir. Quru çöl və yarım səhra bitkiləri geniş yayılıb. Arazboyu fiziki coğrafi rayonu. Kiçik Qafqazın cənub-şərq qurtaracağı ilə Araz çayı arasındakı əraziləri əhatə edir. Qədim çay dərələri və çöküntüləri əsas yer tutur. Reliefində arid denudasiya proseslərinin təsiri özünü göstərir. Əsasən boz qəhvəyi torpaqlar yayılıb. Mərkəzi Aran fiziki coğrafi rayonu. Kür arazovalığının Xəzər dənizi sahillərindən başlamış 0 metr yüksəkliyə qədər bütün sahillərini əhatə edir. Bu rayon Şirvan,
Qarabağ, Mil düzlərinin əsas hissəsini, Muğan, Salyan, Cənub-Şərqi Şirvan düzlərini tam əhatə edir. Rayonun meyilliyi çox az olub səthi hamardır. Cənub-Şərqi Şirvan, Şirvan və Salyan düzlərində neft yataqları var. Kür və Araz çaylarının qədim dərələri, Qarasu çökəkliyi, Gürgür da buradadır. Rayonda Şirin sulu, Sarısu, Hacı Qabul, Ağgöl, Mahmudçala gölləri vardır. Qızılağac qoruğu, Şirvan və Ağgöl milli parkları buradadır. Boz, Bozqonur, Şoran torpaqlar yayılmışdır. Lənkəran vilayəti. Lənkəran vilayəti şimal-şərqdən Kür-Araz ovalığı, cənubdan və qərbdən İranla, şərqdən isə Xəzər dənizi ilə əhatələnmişdir. Reliefinə görə iki hissəyə Lənkəran ovalığı və Talış dağlarına ayrılır. Lənkəran ovalığında 4-cü dövrün dəniz və çay çöküntüləri, Talış dağlarında isə 3-cü dövrün vulkanik və çökmə suxurları üstünlük təşkil edir. Lənkəran vilayətində əsasən yayı quraq keçən mülayim isti iqlim hakimdir. Bu vilayətdə çay şəbəkəsi çox sıxdır. Çaylar Viləş çay, Lənkəran çay, Astara çay, Bolqar çay və s. Talış dağlarından başlayıb, Lənkəran ovalığını keçərək Xəzərə tökülür. Vilayət çaylarının qidalanmasında yağış suları və yeraltı sular əsas yer tutur. Dağ ətəyi və alçaq dağlıq hissədə sarı torpaqlar yayılıb. Meşələr növ tərkibinə görə çox zəngindir. Yağıntıların orta illik miqdarı 400-1600 mm-dir. Təbii vilayətin landşaft tipləri, düzən meşələri, dağ meşələri, dağ çölləridir. Lənkəran fiziki coğrafi rayonu Xəzər dənizinin sahilləri ilə Talış dağları arasında yerləşir və eyni adlı ovalığı əhatə edir. Ovalıq şimalda, Bolqar çaydan, cənubda Astara çaya qədər uzanır. Rayonun hündürlüyü -26 metrdən 50 metrə qədərdir. Səthi çay və dəniz çöküntüləri ilə örtülüdür. Buludluluq çox olduğu üçün günəş radiasiyası azdır. Respublikamızda ən çox yağıntı buraya düşür. Çaylar yağış və yeraltı sularla qidalanır. Ovalıqda sarı torpaqlar yayılıb. Dəmir ağac, şabalı diyarpaq palıd, azad ağacı, şümşad, İpək akasiyası 3-cü dövrün yadigarı olan relikt bitkilərdir. Hirkan Milli Parkı buradadır. Talış dağları fiziki coğrafi rayonu Lənkəran ovalığından başlamış Kömürgöy 2493 metr və Qızyurdu 2433 metr zirvələrinə qədər ucalır. Talış, Peştəsər və Burovar silsilələri bu ərazilərdədir. Dağlarda vulkanik suxurlara rast gəlinir. Rayon faydalı qazıntı yönündən kasıbdır. Burada əsasən tikinti materialları və mineral bulaqlar, qotursu, donüzütən, ərkivan, astara, aşağı ax körpü, isti su və s. vardır. Zirvələrə çıxıldıqca yağıntı miqdarı 400 mm qədər düşür. Çayları əsasən yağış, qismən də yeraltı sularla qidalanır. Torpaq bitki örtüyü şaquli istiqamətdə dəyişir. Qleyli sarı, sarı, dağ sarı, qəhvəyi dağ meşə torpaqlarını bir-birini əvəz edir. Orta Araz vilayəti Zəngəzur və Dərələyaz dağ silsilələrinin su ayrıcıları ilə Araz çayı arasında yerləşir. Onun mütləq hündürlüyü 600-3904 metr qapıcıq zirvəsi arasındadır. Araz boyunda Sədərək, Şərur, Gülüstan, Böyükdüz, Yaycı, Naxçıvan və Ordubad düzləri yerləşir. Dərələyəz silsiləsinin yamaclarında və Sədərək qalxmasında alt paleozoy yaşlı suxurlar yayılıb. Burada arid denudasiya prosesi reliefin formalaşmasında əsas amillərdəndir. Bu vilayətdə müxtəlif filiz, mis, molibiden, polimetal, civə, gümüş, sürmə, titan, kobalt, volfram və s. qeyri-filizdən daş duz, mineral sular və s. və tikinti materialları, mərmər, traverten, gips və s. vardır. Vilayətin böyük hissəsi fəal zəlzələ zonasına daxildir. Kükü dağ zirvəsində 9 bal. İqlimi kəskin kontinentaldır. Respublikamızda ən yüksək temperatur 44 dərəcə Selsi Culfada müşahidə edilmişdir. Burada ən aşağı temperatur -33 dərəcə Selsi olub. Yağıntıların miqdarı Araz boyu düzənliklərdə 250 mm, yüksək dağlıqda isə 900 mm çatır. Düzənliklərdə yay isti və quru, qışı soyuq keçən yarım səhra quru çöl iqlimi, dağlarda isə yayı quraq keçən soyuq iqlim hakimdir.
Çay şəbəkəsi zəif inkişaf edib. Bütün çaylar, Arpa çay, Gilan çay, Ordubad çay, Əlincə çay, Naxçıvan çay və s. Araza tökülür. Çaylar əsas yağış, qismən də yeraltı sularla qidalanır. Vilayətdə 20-yə qədər göl var. Batabat, Qanlı göl bunlardan bəziləridir. Hündürlük qurşaqları Böyük və Kiçik Qafqazdan fərqlənir. Belə ki, burada meşə qurşağı yoxdur. Meşələrə ancaq talalar şəklində rast gəlmək olur. Meşələr xüsusən Naxçıvan və Əlincə çaylarının yuxarı axarlarındadır. Vilayətdə Ordubad Milli Parkı və Şahbuz Qoruğu yaradılıb. Düzənliklərdə boz, boz qəhvəyi, qəhvəyi, dağlarda dağ qəhvəyi, dağ çəmən torpaqları əsas yer tutur. Şərur Ordubad fiziki coğrafi rayonu. Araz boyu maili düzənlikləri əhatə edir, rayonun mütləq hündürlüyü 600-1200 metr arasındadır. Buranın bir hissəsi Araz Cavan platformasına aiddir. Düzənlikdə 4-cü dövrün çöküntü suxurları və ya kontinental çöküntülər yayılıb. Burada gips, dolomit, travertin və ya üzlük daşı və daş tuz yataqları yerləşir. Rayonda Arazın terraslarına və çayların gətirmə konuslarına rast gəlinir. Araz boyu düzənliklərdə yayı quraq, qışı soyuq keçən yarım səhra və quru çöl iqlimi hakimdir. Günəş radiasiyası və günəşli saatların miqdarı Respublikamızda ən çox buradadır. Sət axını zəifdir, torpaqları əsasən boz, boz çəmən, boz qəhvəyidir. Böyük düzdə şoran və şorakətli torpaqlar geniş yer tutur. Burada suvarma olmadan əkinçiliyin inkişafı mümkün deyil. Günnüt Qapıcıq fiziki coğrafi rayonu, vilayətin orta və yüksək dağlıq sahəsini 1200-3904 metr arasını əhatə edir. Ərazidə, əsasən də mərkəz və cənub hissədə vulkan və çökmə suxurlar yayılıb. Rayon 8 ballıq, Kükürdağ və ətrafı isə 9 ballıq zəlzələ zonasına aiddir. Relyefdə arid denudasiya və eroziya denudasiya prosesləri özünü göstərir. Ərazidə yastan relyefi üstünlük təşkil edir. Vilayət təbii ehtiyatlarla molibden, polimetal filizləri, mis, kükürt, civə və s. ilə zəngindir. Mineral bulaqları sirab, badamlı, vayxır, darı dağdır. Rayonda yayı quraq keçən soyuq iqlim hakimdir. Boz qonur, boz qəhvəyi, dağ qəhvəyi və dağ çəmən torpaqları yayılıb. Yüksək dağ çəmənləri vilayət üçün xarakterik landşaftdır. 3000 metr yüksəkliyə qədər subalp çəmənlikləri geniş yer tutur. Rayonda Nival landşaft qurşağı Qapıcıq ətrafında formalaşmışdır.